Salamlar və saygılar əziz, hörmətli izleyenler, hər vaxtınız xeyir olsun. Bütün Azərbaycan millətini, xalqını buradan salamlayırıq. Güneyli, Kuzeyli, Türkiyəli, hər yanda soydaşlarımız yaşayır, onları salamlayırıq. Hər vaxtın xeyir deyirik. Bugünləri yeni bir proqramla xidmət üzrəyəm. Bu proqramda elimizin, dilimizin aqsaqqalı, hörmətli Cənabi Düktür Çehri Qani ilə bahəm sizin xidmətinizdə olacaq. Əziz millətimiz, əziz xalqımız, İran adlanan ölkədə müxtəlif olaylar keçir və bu günləri Xəbər Online bizdənə xəbər yazıbdı. Bu xəbər bundan ibarətdir ki, İran adlanan ölkədə, xüsusilə Tehranda heç bir millət öz kültürünə, öz fərhəncinə, mədəniyyətinə, uyğun iş yerlərinə ad qoya bilməz. Bax da Cənab-ı Düştür Çehri Qanuni qoraq dəvət eləmişik və bu haqda bir diyalog aparacaq. Salam Düştürcan, xoş gəlibsiniz bizim proqramımıza. Xahiş edirəm bir millətimizdən, xalqımızdan salamlaşasınız, ondan sonra sizin xidmətinizdə olam. Çox təşəkkür edirəm Əli bəy sizdən, dəvətiniz üçün var olun. Mən də öz növbəmdə həm sizə, həm də sizin vasitənizlə əziz millətimizə, məzlum millətimizə ən içdən, səmimi qəlbidən saygı və sevgi olan salamlarımı təqdim edirəm. Buyurun. Çox sağ olun, ay düşdür. O cür ki, programın əvvəlində də ərz elədim. Niru-i İntizaminin başçısı Tehranda belə bir müsahibə veribdi Mehrə ki, heç bir millət öz fərhəncinə, kültürünə uyğun bir ad, yəni türkü ad, farsı, ərəbcə ya başqa-başqa bəluç dilində bir dükanına, iş yerinə ad verə bilməz. Sizin nəzəriniz bu nə mənədir? Bu faşisti bir hərəkətdir ya yox? Təbii ki, təbii ki. Baxınız, əziz Əli bəy, millətimiz də bilirlər, İran rejimi, İran ölkəsi Birləşmiş Millətlər Təşkilatının üzvüdür, rəsmi üzvüdür. Vaxtı ki, bir ölkə Birləşmiş Millətlər Təşkilatında üyə olur, üzv olur, orada bəzi kuralları, qaydaları və əsləri qəbul etməlidir. Onların da birisi insanların və toplumların və millətlərin demokratik, insani və milli haqlarıdır. Demokratik haqları və insani və milli haqlarıdır. Və insan da öz dilində danışması, öz dilində oxuması, öz dilində dükanına, ayrı bir şirkətinə, kampanyasına ad qoyması, ya uşaqlarına, oğluna, qızına öz ana dilindən ad seçib qoyması ən ibtidai və ilkin insani və milli bir haqdır. İran rejimi bu qərarnamələrin, bu yasaların altına imza qoyubdur. Hər bir ölkə ki, Birləşmiş Millətlərdə 200-ə yaxın ölkə var, Birləşmiş Millətlərin rəsmi üyəsi və üzvü. İran rejimi də birisi çoxdan da onun üzvüdür, belə ilk illərdən və bunlara təəhüd eləyibdir. Bu, o təəhüdlərini ayaqlamaqdır və o təəhüdlərə təcavüzdür. Yəni, insan haqlarına təəddi və təcavüzdür və milli haqlarımıza da təəddi və təcavüzdür. Bu bir, bu külliyyətdə. Gələk indi içərimizə, o dünya səviyyəsində olan bir haqqı idi ki, xidmətinizə mən bilirdiniz, tovzi verdim. Və İranın anayasasında, buna rağmən ki, İranın, İran İslam Cumhuriyyətinin anayasası antidemokratik və antimilli bir anayasadır. İranın verdiyi təəhüdlərə rağmen Birləşmiş Millətlərdə çox azaraq insani və milli və demokratik haqlara işarə eləyibdir. Təqribən %10 deyək. Onda 9 onları görməzdən gəlib, onda 1 haq verib bizim İran adlanan ölkədə yaşayan çeşitli millətlərə. Orada bilirsiniz, bir 15-ci və 19-cu əsli var. Ayrı əsllər də var.
Bu əslində işarə edir ki, bəli, İranda rəsmi dil, dövlət dili yəni, fasadı, amma işarə edir burada ayrı millətlər də var. Burada ayrı millətlər də var. O biri əqvam deyir. O əqvam desin, biz millət deyirik. O biri millətlər də eləyə bilərlər. Öz dilində, dillərində hətta təhsil eləsinlər. Baxınız, radiolar olsun, televizyonlar olsun, sosial medialar olsun, ruznamə, günlükləri olsun, həftənamə, həftəlikləri və aylıqları olsun. Öz dillərində kitab yazsınlar, kitab çap eləsinlər. Yəni, Təbrizdə bir eləyə bilər öz oğluna, öz qızına, öz düşanına, öz kampanısına ana dilindən, türkçədən ad seçib qoysun, hətta çıxmaz ülkəsinə, bombəsinə, küçəsinə, məhəlləsinə öz ana dilindən ad qoya bilər, xiyabanlarına. Necə ola bilər Təbrizdə xiyabanı Hafiz, xiyabanı Sədi, xiyabanı Firdousi, sən gələsən Fars şairlərinin adların Təbriz xiyabanlarına qoyasan, icazə verməyəsən, Təbrizdə məsələn fərzi buyurun, bir dənə xiyabanın adı Nizami ola, ya fərzi buyurun, Möcüz ola məsələn. Ya Şəhriyar adında bir xiyaban məsələn salına və qoyula. Təəccüb buyurursunuz, yoxdur bunlar. Və eləyə bilərlər, xidməti vəzirin özlərinin radiolarına qulaq assınlar, çox rahat TV-lərinə baxsınlar, seyyarlar olsun, sinemayı filmləri olsun, kesin günlüyün alsın, həftəliyin alsın, aylığın alsın, kitabın alsın və hətta mələkəsi olsun, təhsil eləsin. Əziz Əli qardaş, bunlar qalıb elə anayasadır. Üstünü pas tutub, toz basıb. Bunlar sözdə var, əməldə yoxdur. Sözdə yox, əməldə. Bu, bunlar göstərir ki, İran rejimi mütəcavizdir, İran rejimi mütəəddi bir rejimdir, zalim bir rejimdir, rasist bir rejimdir, təhcə bir millətə və bir etnikə və bir dilə sən təvəccüh eləyəsən və o biri millətlərin, bütün onların millət eləyən unsurlarını, ki onların bayraqları dilləridir, yasaqlayasan, bu təəddi və təcavüzdür insanın və bir millətin ən ibtidai və ilkin haqlarına. Ona görə İran rejimi, dedim, rasistdir, ırqçıdır və faşistdir hətta, faşistdir. Bu rejimlə mücadilə eləmək lazımdır. Və Fasca, mən belə deyirəm ki, Tehranda da, Təbrizdə də bütün türk şəhərlərində, Əraçımızda, Həmədan, Savə, Songurlarda, Qorvələrdə, Qıməti Bərz eləyim, Astarada, Ənzəlidə və ta gəlir yavaş-yavaş Azərbaycanımızın, onlar sınır bölgələridir içəri tərəfinə. Mən millətimizdən rəca edirəm, istəyirəm ki, çox rahatdır. Yavaş-yavaş, yəni baxınız, ən ibtidai haqlarına təcavüz olunur. Yəni insan sayılmırlar. Açığın deyim, bizim 40 milyona yaxın İran türkləri insan sayılmırlar və onlara insani haq verilmir. Və bütün insani haqları çeynənir, əzilir və tapdalanır. Ona görə çıxardın atın ayağının altına. Firdousi adında, Hafiz adında, Sədi adında bunlara bənzər bütün Farsi xidmətbəzin tabloları ki, vurublar Təbrizdə xiyabanlarımıza, vurublar məhəllələrimizə, hamısını çıxaldın, əzin, burun, atın zibil qabına və ən azı kağızla yapışdırın ki, 3 gün, 5 gün, 10 gün qalsın millətimiz görsün. Onların yerinə bizim dev insanlarımız var. Xiyaban doktor heyət, xiyaban profesor Cəhdabi, xiyaban Həsən Dəmirçi, xiyaban Qulamrizə Əmani, bunları, bunlar və bunları taysız, mən lazım deyə burada 10-un 15-in sayam. Çox varımızdır. Bəli. Profesorlarımız, döktürlərimiz, ədiblərimiz, şairlərimiz, şərəfli və namuslu və heysiyyətli milli insanlarımız az deyillər. Bunları siz məndən yaxşı tanıyırsınız, bunların adlarına istifadə edin. Mücadilə eləmək lazımdır. Qardaşım, sənin evivin qapısın zorla açır, açmır da. Qapını kullan yerindən sökür, atır. Girir evivə, həyətivə. Həyətindən girir otağıva. Otağında belə, otduğun otaqda, çörək yediğin, süfrə açdığın otaqda sənin bax, xanımın adına, öz adıva, qızımın adına, oğlumun adına, hangi radioya qulaq asacaq, hangi TV-TV-yə qulaq asacaq, hangisə gələ baxacaq,
Bu işgaldi bu. Bu işgaldi. Bu bizim böyle evimiz, evimizin odalarına kadar, otaklarına kadar işgaldadı. Biz esirik. Açığın deyin. Bir kelamda, bir cümlede Azerbaycan işgaldadı, Güney Azerbaycan işgaldadı ve 40 milyon İran Türkleri ve 35 milyon Güney Azerbaycan Türkleri esirdiler. Esirdiler ve en iptidai ve milli insan haklarından mahrumdular. Ya alçaklığı, əskihliyi, məhrumluğu, xidməti vəzirin qeyrətsizliği, cürətsizliği, cəsarətsizliği qəbul edəcəyik. Farsın qulu və küləsi olacağıq. Ona qul və küləliyi qəbul edəcəyik ya bədəl ödəyəcəyik. Buradan mən yalvarıram oğullarımıza, qızlarımıza. Bunlar 1 milyon deyil, 5 milyon deyil, 10 milyon deyil. Bizim onlar milyon 15 ta 55 65 insanlarımız var. Mücadele edin. Bədəl ödəməliyik. Baxınız, bu Amerika'ya İngiltere, Fransa hakim idi. Bu Amerika'ya. Lazım deyil tarixə çox girəm. Burada iç savaş başladı. İç savaş və İngiliz, Fransa işğalına mücadele başladı. Bilirsiniz nə qədər? Özləri hamısı aynıdırlar. Yəni İngiltərəlilər və Amerikalılar aynı bilirsiniz ırqlandılar. İngilis-Saksondurlar. Bilirsiniz nə qədər insan öldü? 700 min insan öldü. Amma Amerikanı bir gün görürsünüz. Bir də birinci bir ölkədir. Hər açıdan məğrur, qururlu, abırlı, heysiyyətli, döşün qabağa verib, süper güc hər açıdan. Hər açıdan. Budur. Bədəl ödəsək olar. Qulağın uzağa getmək istəmirik. Lütfən, çox toxunmayacağım tarixə. Bir Türkiyəni mütaliə edin. Elan bir serial var. Bu serialın adı Əzizdir. Başlayıb Türkiyənin TV-ləri verməyə. Bunu bir izləyin. Fransalılar Türkiyənin bölgəsində hakimdirlər. Əslən, heç bir şeyə icazə vermirlər. Türk milləti rəsmən orada isarətdədir. Amma baxacaqsınız bunun sonlarında. Türk milleti karar verir. Ya Fransaliye, İngiltereliye, kölelik ve qulluq, ya bədəl. Bədəl qan ve candır. Ayrı şey de. Azadlık, hürriyet, istiqlal, özgürlük ve bağımsızlığın bədəli, gururlu ve şerefli yaşamağın bədəli qan ve candır. Eşk olsun o kızlarımıza, eşk olsun o oğullarımıza. Eşk olsun o yiğitlerimize, selam olsun bu dev ve kahraman şerefli yiğitlerimize, oğlanlı kızlı. Çok sağ olun Aydın. Mücadele edecekler, qan ve can verecekler, milletlerin kurtaracaklar. Bakınız, her cürü en iptidai insani hakkında mahrum olan Türkiye'li büyünleri özgür ve bağımsızdı. Büyünleri müstakillidi. Büyünleri dünyanın ilk 20 ekonomisinin içindədir. Məntəqəmizdə bir süper gücdür. Gedir ki, dünyada, dünya səviyyəsində süper güclərin birinə çevrilsin. Nədən? Biz heç bir bədəl ödəmədik. Onlar təh çanaqqələrin müdafiəsində, savunmasında 250 min şəhid verdilər. Dəfələr demişəm, ata 3 oğlu ilə, 7 oğlu ilə getdi, dönmədi. Məruf bir şeyləri var. Muş bir şəhərdir orada. Muş. Deyir ki, burası Muşdur. Yolu yoğuşdur. Ata 3 oğluyla, 7 oğluyla gedir. Deyir, gedən dönmüyor. Əcəb nə işdir? Əcəb şərəf işidir. Əcəb namus işidir. Əcəb heysiyyət işidir. Çox sağ olun, Aydüstür. Çoxlu sorğularım vardı. Sorğularla gəlmişəm qarşıda. Çox təşəkkür edirəm. Gözəl izahlarınız üçün bu millət həmişə qurur mənbəyi olub, cəsarət mənbəyi olub, şəhamət mənbəyi olub, şücaət mənbəyi olubdu. Hər halda bizim elə məşrutiyyətdə də Şeyx Muhammed Xiyabani nehzətində də ondan sonra Pişəvəri nehzətində də şəhamətini, şücaətini göstəribdir. Hətta İran inqilabında 29 Bəhməndə ən inqilabın birinci startın belə Təbriz vurubdur. Təbriz İnqilablar şəhəridir. Amma bir dənə sorğundan xidmətində olacağım. O da budur ki, Sərdar Süleymani
Amerika onu terör elədiyi. Bir dənə videoda danışır. Danışanda deyir, 700 il biz fərhəngimizdən, mədəniyyətimizdən uzaq olmuşuq. Güya türklərin zadı deyir, əcnəbi bizə hakim olubdur. Siz bunu necə fikirləşirsiniz? Bu türklərin hökmranlığın bunlar əcnəbi sayırlar. Bizi əcnəbi sayırlar. Siz necə buna fikirləşirsiniz? Bəli, əzəliyim ki, bu nəhayət düz bilməməzlikdir. Nəhayət qədir bilməməzlikdir. Baxınız, hamımızın gözümüzün önündədir. Əzizlərimizin, oğullarımızın, qızlarımızın, millətimizin gözünün önündədir keçən 1400 il İslam tarixi. Mən istəyirəm 2-3 dəqiqədə buna cavab verəm, çox uzanmasın. Bilirsiniz ki, Ömər Xəttab Xulafayi Raşidinin birisidir. Onun zamanında İrana hücum başladı. Və Qadisiyyədə İran Oçasani ordusu şiddətlə məqlub oldu. Və Ömər Xəttabın İslam ordusu qalib gəldi. Gəldilər bunlar. Bilirsiniz, Xosrov Pərviz filan bu Sasanilərin sonları nədir oldu? İşim yox. İrana hakim oldular. Hakim oldular nə qədər? Bir əsir, iki əsir yarıma qədər təqribən. 250-lə yaxın. Bunları kim... Bilirsiniz, ərəblər haralara hakim oldular, nə oldu? Bir nümunəsini deyəcəyim. Mısırlılar, ki, görürsünüz, büyük nə deyir ki, Huna qahirə, əl-qahirə, soltul cəmahirul ərəbiyyətul misriyyə. Onlar finiqidir, ərəb deyirlər. Amma görün, ərəbin getdiyi, müsəlman etdiyi 100 milyona yaxın finiqi büyük nə hala gəlib. Deyib, bura qahirədir. Mısır Ərəb Cumhuriyyətinin səsidir. Baxa bilərsiniz bunların xidməti bərz edəyim, radioların, TV-lərini, ehyanın istəsəz. Amma necə oldu İranda? Belə olmadı. Orada 100 milyona yaxın finiqi Ərəb oldu. Amma İranda Farsın toprağı da və onu millət eləyən bütün unsurları, o cümlədən dili və ədəbiyyatı, adab və sünnətləri qorundu. Kim? Kim gəldi? Qəznəlilər gəldi. Türk Qəznəlilər, Sultan Məhmud, Sultan Məsud, Sultan Məhəmməd və bunlar yavaş-yavaş gəldilər Xurasandan. Xurasan, qədim Xurasan, indiki Xurasanın 5 qatıdır. Ta Mərvə qədər Düşəmənistana gedir. Kimi yox. Gəldilər, can verdilər, qan verdilər, bu toprağı Ərəb işğalından qurtardılar. İslam işğalından yox, özləri də müsəlmandırlar. Ərəb işğalından qurtardılar. Və Farsın öz qanları ilə və canları ilə, qan və can bahası ilə Farsın toprağın, Farsın ölkəsin, Farsın hakimiyyətin, Farsın şərəf və namusun və onu millət eləyən unsurların hamısını qoruyub və saxladılar. Bilirsiniz, bunların hətta saraylarında bir şairlər sarayı var. Və şairlər məliki var, məliki şüəra. Bilirsiniz, hangi dildə bunlar şeir deyirlər? Yüzlər şair hər həftə padişahın hüzurunda fasca şeir deyirlər. Onların dil və ədəbiyyatlarını 10 qat, 100 qat gücləndirdilər. Dalısı kim gəldi? Qəznəlilər. Dalısı Xarəzmşahlar, dalısı Səlcuqlular. Elə onları ad aparır. Gəlirəm. Əslində Sərdar Süleymaniyi ad aparır ki, Səlcuqlular bizə hakim idi, onlar əcnəbi idilər. Gəlirəm oraya. Bilirsiniz, dedim sizə, Qəznəli, Qəznəlilər, Xarəzmşahlar, Səlcuqlular, İlxanlar, Ağ qoyunlu, qara qoyunlu, səfəviyyə qacar. Tamam? Bunlar da çoxdurlar. Əfşariyyə. Bunlar, bəli, qacardan da öncə, səfəviyyədən sonra əfşarlar. Tamam, baxınız, bunlar sanki Allah tərəfindən göndərilmiş bir güc və qudrət idi. Gəldi, bir ordu idi, Farsı qurtardı. Farsın toprağın, Farsı fars eləyən unsurları qurtardı. Sən gələsən, alçaq unsur, sən gələsən o millət ki canı və qanı bahasıyla sənin toprağı və sənin millət eləyən unsurların hamısını canı və qanı bahasıyla qoruya, sən ona işğalçı deyəsən, sən ona mütəcaviz deyəsən, mən onun bu nəzəri məhkum edəcəm. Buyurun.
ağaya düşdür. Amma düzdür, ərəb işğal elədi bu torpağı. Ərəb, indi bunlar şeir deyirlər. Ondan sonra alfabetləri, hətta fars dilinin 50-dən artıq, yəni yarıdan artıq kəlmələrinin hamısı ərəbdən alınıbdır. Ərəb bura mədəniyyət gətiribdir, kültür gətiribdir, şeir gətiribdir, ədəbiyyat gətiribdir. Əgər ərəbin ədəbiyyatını, kültürünü bunlardan alsın, bunlara nə qalır? Doğrudur. Bunların yoxdur. Amma türklər azadlıq gətirdi bu ölkəyə. Öz dillərini qoruyub saxlaya bildi farslar. Mədəniyyətlərini qoruyub saxlaya bildilər. Bu türk kültürünün, mədəniyyətinin azadlığı gəldi bu, bunları saxladı. Yəni, ay Süleyman, Əli bəy, baxınız, yəni türk qanı və canı bahasıyla Farsın dilin və ədəbiyyatın və kültürün qorunu saxladı. O Fars dil ki, türkün qanı bahasıyla qorunub saxlanıb büyünləri türki öz oğlu və qızına ana dilində ad qoymaqdan məhrum edir. Qadağan edir. Bunlar amma bu bir məsələnin qurulmasına və açılmasına icazə vermir. Ki orada orada bunu qanı və canı bahasıyla qoruyub saxlayan türk eləyə bilsin dilinin alfabesini öyrənsin. Buna izin vermir. Bu yəni mənə, bu yəni şəqavət, bu yəni istismar, bu yəni sömürgəçilik, bu yəni təcavüz ən ibtidai insanı və milli haqlarımıza. Buyurun. Tam doğrudur, ay düşdür. Bu məsələyə qatılıram. Amma ərəb düzdür. Ərəb bunların bir dənə kitabları, bir dənə kitab gətirsinlər, qoysunlar millətin qabağına, qarşısına. Desinlər ki, ağa, ərəbdən qabaq bizim bu kitabımız var idi. Vardı, siz bir dənə düşdürsünüz. Düşdürəyi ədəbiyyatsınız. Aya, siz sorağız vardı ki, İslamdan qabaq bu farsların bir dənə kitabları olubdu mu? Baxınız, bunlarda bir böyük təqəllüb və sahtəcilik var farslarda. O da budur ki, indiki, bu sizin dediyiniz hətta 60%-dir. 50% azdır. 50%-dən yuxarıdır. Bəli, lüğətlərinin, sözcüklərinin ərəbcədir. 10% mənim tezimdir. Turkish loan words in Persian language. Yəni, türkçə sözcüklər fas dilində 6000-ə qədər. Mən 93-də bunu Tayyip Müdəris Üniversitesində, danışqanında müdafiə eləmişəm. 6000-ə qədər də türkçədən lüğətlər var şeydə, fas dilində. Bunları çıxsan 20-25% qədər. Ayrı dillərdən də var, latindən də var, rusdan da azaraq var. Rusdan da, rusdan da. Bəli, ayrı dillərdən azaraq bəzilərindən var. Ta yəni farsca, maksimum bugünləri farsca denilən dilin 25-27%-si farsca lüğətlərdən təşkil tapır. Bax, o da farsca, tacikcə. Bunlar deyirlər ki, farsiyə başdan, farsiyə niyane, farsiyə no. Əslən, farsiyə no ki, bu indiki farsiyə deyirlər. Zərrəcə, əziz Əli qardaşım, əziz Əli bəy, zərrəcə sabit eləyən millər. Old Persian, o Farsiyə Bağıstan ki, bunlar mətrəh edirlər, bir dənə Farsiyə Bağıstandan bunların indiki dillərində lüğət yoxdur. O ayrı bir, ayrı bir dildir və Farsiyə Miyanəni də yapışdırırlar ona, o da ayrı bir dildir, Sasanilərin ki. Və Farsi, Farsi cədid ki deyirlər bu indiki Farsi, o da heç nə Farsiyə Miyaniyə bənzir, nə Farsiyə Bağıstana. Ona görə bu cavabı sizə verirəm. Bəli, indiki Farsının, yəni İslamdan bu yana yaranan Farsi dilinin heç bir irtibatı nə orta Farsca ilə var, nə köhnə oldu Farsca ilə var. Ona görə bu cavabı sizə verə bilirəm ki, hətta Əvista, ki, zərrəcə, düzdür, İslamdan qabaq yazılıb, bəli, zərrəcə bu farsı ilə ilgi və irtibası, irtibatı yoxdur. Yox. Bəli, tam ona görə dediyiniz doğrudur. Şeirlərinin vəzni, rubai, qəzəl, qəsidə, müxəmməz, bunlar sizin təxəssüsünüzdür, ayət üçdür. Mən sizə lazım deyir bunu deyən, amma millətimiz bunu bilsin ki, hətta Oğuzhanə şeirləri, şeir vəzni də bunların deyir. Ərəblərdən bunları alınıbdır. Hamı sərəbcə. Dediyiniz ki, doğrudur. Amma Türk ədəbiyyatı
Türkün ədəbiyyatına baxsın, hamısı özü boyatı, ondan sonra nəm hamısı qoşmacaları, bayatıları, boşmalar. Hər şey. Folklor ədəbiyyatı 100% müstəqil və özgürdür. Və türk dilinə özgür. Tam doğru. Yəni bizim türkü deyil, biz hər dilin özünün incəlikləri, gözəllikləri var. Aşıqlar ədəbiyyatı. Bir uqyanus qədər aşıqlar ədəbiyyatımız var ki, zərrəcə. Zərrəcə heç bir kültür və mədəniyyətə və dilə yalnız da yalnız Türkçədir, Türkçə. Bəli. Türkçədir. Elə bizim ədəbiyyatımız, fərhəncimiz, mədəniyyətimiz, kültürümüz, hətta azadlıq, yəni qanun məşrutiyyətdə, qanun məşrutiyyətə baxanda, siz bunu qəşəh bilirsiniz, sizin ixtisasınızdır, Əncümənayi əyaləti, vilayəti ən məşrutiyyətin mütərəqqi qanunu idi ki, bunların ən demokratik adamları düşdürmüsədik de, onun qarşısında durdu. Siz Dorey 14 Məclisi Şurayı İslamidə ələnən qoymadınız da deyə. Ən şayət Əncümənayi əyaləti, vilayəti ki, bir dənə federalizm sünnəti hesab olunurdu da. Əgər o icra olsaydı, ay düşdür. İndi bizim bu müsibətlərimiz yox idi. Təbii. Onu da qoymadılar. Onu da əlimizə aldılar. Onu da qoymadı. Rəzmara bir dənə hərbiçi gətirdi, verdi. Düşdürümsədi ki, ən demokratik adamları bilirlər. Deyirlər ki, bu demokrasinin cadıydı. O zaman da dedilər ki, əgər məsələyi milli olmasaydı, bu qanunu məşrutiyyətdə ay düşdü. Bunu niyə yazırdılar? Təbii. Məsələyi milli İranda var da. Bəli. Bunu Rıza Şah gəldi, qoymadı. Bu Rıza Şah siz özünüz bilirsiniz. Şeyx Məhəmmədi Xiyabanini, ondan sonra ərəbləri, ondan hətta Cilanlıları, Ciləkləri. Hamısı sərkum elədi. Mirzə Qutuşxandan tutdu, Şeyx Məhəmmədi Xiyabanidən tutdu, Bəluçlardan tutdu, hamısı. Şeyx Xəzər, ərəblərində Şeyx Xəzər. Şeyx Xəzəli, ondan sonra hamısı sərkum elədi. Hətta Qəşqayın türkülərini də. Təbii. Yəni bu faşist ki, qudrət-i siyasiyə Rıza Şahla gəldi, bu bizi, bizə bunu bunları ərmuğan gətdi. Yəni diktatorunu İngilisin, zadın. Siz bunu necə dəyərləndirirsiniz? Rıza Şahın o diktatorisi necə dəyərləndirirsiniz? Baxınız, bu Rıza Şah deyəndə bu məndə rəsimləri də var. Sənətlərini də mən seyb elədim internetdən. Millətimiz eləyə bilər, gənclərimiz, fəallarımız, aktivistlərimiz eləyə bilərlər. Google-da müraciə edib baxsınlar. Bu İngilistan və Holland. Əvvəl Holland, sonra İngilistan səfirliyində at qoruqçusu idi. Yəni at məsulu idi. O atı saxlayan, onu təmizləyən, onu xidmət vəzirinin yemini təmizliyinə, yeminə yetişən və lazım olanda, o zaman maşın yox idi, bilirsiniz, o ilk illərdə 1990-ın qaşıqçı deyilmişlər də, o zaman qaşıqçı. Təbii, bəli. O atın cilovundan tuturdu, səfiri mindirirdi və səfiri bir sifarətdən bir ayrı sifarətə, ya qonaq çağırıblar, ya görüşləri var, aparıb və gətirirdi, qaytarırdı sifarətə. Bu belə bir unsur idi. Sonra nəhayətən oldu onbaşı. Bunların soyadı adı Palanidir. Yəni bu adamın əsl adı Rıza Palanidir ki, elə o zada görə də, o zat töylə başı imiş, ona görə zat. Dəqiqən və şuuruna əsasən soyad da oymuş. Bax, birisi soyad yoxmuş. Elə o illərdə soyad başlayır və bunu da sizin dəqiqən işarə etdiyiniz kimi işinə görə, şuuruna görə soyad olur Palani. Yaxşı. Bu nəhayət sorular olur unbaşı, amma bunda bir tip varmış. Çox diktator, rəhmsiz, vicdansız bir unsurmuş bu. Bunu nəhayətən İngilistan seçir və tərbiyə eləyir və kontroluna və əmrini alır və lazım olan eğitimi verir və bunun vasitəsilə koruta, bilirsiniz, Faslar özü yazır koruta, elə pəhləvilər özlər yazır, korutayı Rizaxan. Nəhayətən korut edirlər
və rəsmən Qacar hakimiyyətini çoxdan kontrolunu almışmışlar. Elə Məşrutə və ondan sonra 1911-dən sonra da kontrolunu almışdılar. Amma rəsmi və ələni olaraq Qacar hakimiyyətini sağıt edirlər və onun yerinə 1925-də Pəhləvi hakimiyyətini, Palani olur Pəhləvi və hakimiyyətlərini qururlar. Və bu adam İngilistanın vasitəsilə bir ordu, orduya bənzər bir fərz bu neçə min nəfər kontrolunu alır. Onlara eğitim, təlim verilir, silahlandırırlar və başdır bu Süleymanı qardaşımızın Əli bəyin dediyi kimi də Mirzə Qucixxanı Gilanda, Şeyx Xəzəli xidməti vərz eləyim, Xuzistanda, o zaman Ərəbistan orada. Xuzistan ondan sonra qoyulubdu. Xiyabanı rəhmətlik babamızı Təbrizdə və bunlara bənzər qaşqayların da etirazlarını qanlı olaraq hamısını yatırdırlar və bilirsiniz, bu alçağın ən alçadıcı buna intiqam cavab verəcəkdir. İntiqamın alınmalıdır. Bunlar əlbəttə babalarımızın da səhvləri var. Yəni, sən əziz babamız, Xiyabani rəhmətlik, Təbrizdən millət vəkili seçilirsən üst düzey oy və rəy ilə. Gedirsən Tehrana. Görürsünüz ki, Məqrutə zamanında Əli bəy işarə elədi. O, əncümənhayə, iyalətiyə, vilayətiyə işarə elədi. Təqribən yarı xodmuxtarlıqdır. Bilirsiniz, Məşrutə devrimi, məsələn, Azərbaycana yarı xodmuxtarlıq veribdir. Yarı özətlik veribdir. Yarı self-determination, self-determination, fransızca, ingiliscə, onu verir. Onu da ləğv edirlər. Onu da ləğv edirlər və Xiyabani qayıdır Təbrizə. Qayıdır Təbrizə Təbrizin bazarları ilə, asaqqalları ilə və tanınmış mətrəh şəxsiyyətləri ilə görüşür və Təbrizin kontrolunu alırlar əllərinə. Və Təbriz bunların vasitəsi ilə idarə olunur. Amma müxbir üs-səltənəni səhv etməsəm, göndərirlər ustandar vali olaraq Təbrizə. Qardaşım, qəbul eləməyəcəkdin. Sən qəbul edirsən. Şeşilən məhəlləsində ona yer verirsiniz. Orada qarı və casusları var. Qaradağımızda bir elatlar arasında bir savaş gedir. Xiyabanının 2-3-4 əlin barmaq sayısı. Silahlı qüvvəsi varmış, o hökum sürdüyü, hakim olduğu o saxtımanda, o yerdə, o valilikdə, bədiyək, valilik deyək, ustandarlıq, indi ustandarlıq həməndarlıq olub. O cür bir yerdə 20 silahlısı ilə. Onun 16-17-sini göndərir ki, o qanlı toqquşmanı iki el arasında, iki əşilə arasında, qəbilə arasında onu yatırsınlar, onları barışdırsınlar. O gecə hər şey izlənirmiş. Dəqiqən o gecə neçə silahlını göndərirlər. Rəhmətli Xiyabanı gecə yarısı yatarkən qaldırırlar, öldürürlər, baxınız, intiqam alacaq. Bunların amilləri dəqiqən tanınaraq intiqam alınacaq onlardan. Xiyabanı neynirdi? Xiyabanı rəhmətliyə deyirlər ki, Azərbaycanı müstəqil edir. Sən deyir, xeyr, hər yer İrandır. Buyurun, mütalə edin. Buranı biz istibdaddan, buranı biz diktatorluqdan, buranı biz istismar və istemardan qurtardıq, adını da qoyuruq Azadistan. Və biz İranın hər yerini Azadistana çevirəcəyik. Bu, rəhmətli Xiyabanın pozisyonudur. Nə bayrağı var, nə xidməti bəzərim istiqlal və ayrılmaq fikrindədir. Bu Xiyabanını, bu rəhmətli, bu demokratik bir şəxsiyyəti öldürürlər, ataqatıra bağlırlar və Təbrizin xiyabanlarında Təbrizlilərə göz dağı vermək üçün sürütləyirlər. Bunun intiqamı alınacaqdır. Bu Rizaxanın işidir. Təbəssüb buyurursunuz. Yəni, Rizaxan ondan qabaq da orduda idi. Hətta ordu başında işmişdi. Yəni, korutasından öncə, məsələn, Pəhləvi silsiləsi. Bəli, Pəhləvi silsiləsi qurulmadan öncə də bu elə ingilislərin vasitəsilə Əli bəyin dediyi kimi ordunun başında idi. Vəzir cəng idi. Hamısında bu ihanətlərin və xiyanətlərin onun rolu və əli vardı. Bu, o. Ondan sonra məzlum Azərbaycan 1918-19 rəhmətli Xiyabani hərəkəti və 1945-də
rəhmətlik babamız pişəvəri hərəkətidir. Ona da ben bir toxunum, işarə edeyim. Çünkü gəlir bu günlər bir həftə sonra 21 Azərin il dönümüdür. Bəli. İnsan donur. İnsan daş kimi donur, buz kimi donur. Rəhmətlik pişəvəri də Təbrizdən ən üst düzey oy və rəy ilə gedir Tehrana 1945-də. İndi biz 2021-dir. Mən İran tarixini çox işarə eləməsəm, bəli bilirsiniz, 2021-1945, oradan 55, buradan 21, olaq 66 ilə qabaq. Yox, yox, 55-21, 72-76 ilə qabaq. 76 il bundan öncə, bəli. Rəhmətlik Pişəvəri üst düzey oyla və rəy ilə Təbriz və Azərbaycandan alır gedir Tehrana. Tehran neyinir bunu? Çünkü bu insanda bu jurnalist idi. Bu həm yazarıdır, həm jurnalist idi. Elbette ki solcuydu. Hiç işgali yok ama buna rağmen ki ömrünün yarısı Moskova'da idi. Üst düzey təlim almışdı ve solcuydu, komünist idi ama kurduğu hakimiyet milli soldu. Bunu bilmeliyik. Cidden, bakınız ruhaniler de var. Hakimiyet dövlətinde. Pişəvərinin kurduğu dövlətdə ruhaniler var, hacılar var, asakallar var ve alimler ve bilim insanları da var. Güzel bir hakimiyet kurur. Elədir ki, Amerika'yı yazarlar, arayın, aktarın, bakın. Yazırlar ki, Pişəvərinin bir ilde etdiyi xidmətleri, pəhləvi hakimiyyeti 50 il eləməyibdi. Düzdü. Bizim yerində, bilirsiniz bu, quldur Rizanın, qatil Rizanın, babamıza o ihanet ve cinayeti eleyen Rıza Pahlavi'nin oğlu ne iş görür bu defa? Mehmet Rıza'dır. 1945'də Mehmet Rıza. Bilirsiniz ne edirlər? Bu üçü İran'ın başa başında seçilər olacaq, emniyet olmalıdır. Bir vəhşi ordu Tehran'dan yeridir. Zəncanda təddi ve təcavüz ve qətl ve cinayet. İnanılmaz. Ta gəlir, xidmət vərz eləyim, Miyana, bütün da kətlər, qəsəbələr, şəhərlər, şəhərciklər, ta Təbriz. Yazır ki, Təbrizdə, Təbriz içi əslən savaşmırdı. Savaşmırdı. Təbrizdə, qənovlarda, axlarda su yerinə qan axırdı. Təbrizdə deyirlər, 10 mindən çox insan öldürüblər. 1946-da, bir il sonrası, 1945-də, Rəhmətlik Pişəvəri hakimiyyətini qurur. 1946-da dəqiqən ilə Azərin 21-də. Siz düşmənin xəbasətinə baxın. Düşmənin şərəfsizliyinə və qəssiyyul qəlbiliyinə baxın. Son 21-i Azər qurulubdur bu hakimiyyət. Düz 21-i Azərdə də bunu sağıt edirlər. Və o cür cinayətlərlə, o cür təddi və təcavüzlərlə bunu bağışlamayacaq. Bunu Təbriz bağışlamayacaq. Bu cinayətləri Ərdəbil bağışlamayacaq. Bu cinayetleri Zəncan bağışlamayacak. Bu cinayetleri Urmu bağışlamayacak. Bilirsiniz ne iş gördüler? Bir milleti, millet eleyen unsurlardan yoxsul elədiler. Bilirsiniz ne oldu? Ne şerefli asakallarımız kaldı. Ne şerefli bazarlarımız kaldı. Biz bazarı nədiler? Tehran bazarı mərufdur. Ki bugün %60-70'i Təbrizlilerin elindedir. Təbrizde ki, burada pazar qurmayıblar. Bunları icbaren taşıdılar. Təbrizi sermayeden, bardan, varlıqdan yoxsun qılmaq için bazarı qanla doldurdular. Her bir bazarı içi, bakınız ne olmuşdu? Pişəvəri, bilirsiniz, qədim xanlar var idi. Bütün kətlər, dağlar, dərələr, meşələr xanların içiydi. Və insanlar onların köləsi və qulu kimi çalışırdı. Əldə etdiyi məhsulun 3-dən birini, 4-dən birini verirdilər o işçi yazıq çobana, naxırçıya, əkinçiyə, biçinçiyə, bostancıya, bağçıya, baxçacıya. 4-də 3-i, ən azı 3-də 2-sini də xana gedirdi. Bu məhsul, bu gəlir. Rəhmətlik Pişəvəri bütün mülkləri yeri yurdu, milli elədi. Xanlar qaçdı. Hara? Azərbaycanlı xanlar, nümunəsi məsələn mən sizə deyim, Zülfüqarilər məhrufdur Zəncanda. Qaçdılar bunlar Tehran hakimiyyətinə, Fars hakimiyyətinə sığındılar. Yaxşı, amma bunların casusları, bunların elemanları, bunların xəbərçinləri qalmışdı.
Hər bir belə çıxmaz küçədə bombəstə bunların bir xəbərçiləri var idi. Yaxşı? Nələr olur, nələr keçir, hamısından xəbərləri var idi. Və bunlar Tehran ordusundan birlikdə bunların hesabımızı paylamalıyıq bu xanlarla. Etdiyi cinayətlərə görə belə çoxları da ölüblər. Amma bunları xain kimi tariximizdə cinayətkar kimi yazmalıyıq. Bilirsiniz nə oldu? Ərz olsun xidmətçisi, pişəvəri hamısını milləşdirdi böldəkinçiləri. Bax, davarı verdi çobana, mal, heyvanı verdi naxırçıya, bax, baxçaçı, bağçı, zəmiçi, tarımcı işləyənə verirdi. Dedi, bu yer sənin, işlə, məhsul yarat və sat və dövlətə də təqsir maliyyatı vergi-verginə qoy, hamı rahat yaşaya bilsin, insan kimi yaşaya bilsin. Gəldilər, mən oxumuşam diqqətinə, yazır ki, dağda Azərbaycanı sevən çobanı öldürdülər. Azərbaycanı sevən tarımçını, əkinci, biçinciyi də öldürdülər. Nə şair qoydular qala, nə ədib, nə ədəbiyyatçı, nə milli bir insan. Qalanları da sürgün elədilər ki. Bəli, milli bir insan qoymadılar qala, öldürdülər. 35 min insan öldürdülər. 10 minlər zindana salındı. 70 min insan getdi sürgünə şeyə. Məcburən arazi rədd oldu, geçdi Quzey Azərbaycana. Bilirsiniz, neynədilər bizi? Burası mühümdür. Güney Azərbaycanı ağıldan, zəkadan, vardan, sərbətdən, qururdan, qeyrətdən yoxsun qıldılar. Yoxsun qıldılar. Aramızda bir vətənsevər, millətsevər qoymadılar qala. Bir şair şeir yaza, bir yazar, bir məqalə yaza, kitab yaza, qoymadılar qala. Hamısını öldürdülər. Ona görə 1946 faciəsindən sonra gələn günlərdə, gələn həftə, bəlkə gələn həftədə aynı gündə olur 21 Azər günləri. Türkiyəllər deyirlər, bazar günü İranda yekşənbədir, gələn yekşənbə bəlkə 21 Azərdir və xidmətçi ərz edeyim, bu quruluşun həm mən dəfələr demişəm, həm toydur, həm yasdır, həm bayramdır, həm qanlı cinayət günüdür 21 Azər. Bir tərəfdən toydur, xidmət vəz edeyim, bayramdır ki, milli hükumətimiz qurulur. Bir tərəfdən də aynı il dönümündə cinayətdir, yasdır. Bunlar dərs almalıyıq. O millət ki, bu böyük faziələrdən dərs almaya məcburdur və məhkumdur ki, tikrar bu cinayətlərə uğruya. Dərs almalıyıq. Gözəl bir məsələ var, tavam məsələ. Bir müsibət min nəsihətdən yararlıdır, etkindir, faydalıdır, dəyərlidir. O müsibətdir. Dərs almalıyıq. Bir daha bu cür müsibətlərin yaranmasına, başımıza gəlməsinə icazə və izin verməməliyik. Əzizlər, 1946 olur 54 il, bu da 21 il. Olur nə qədər? 75 il. O bayramdan, o toydan 76 il geçir. O cinayətdən və o qara gündən, o yastan da 75 il geçir. Dərs almalıyıq. Dost və düşmənləri tanımalıyıq. Mücadiləyə, mübarizəyə hazır olmalıyıq. Qan və can verməyə hazır olmalıyıq. Sənəfə ərzilədim. Yiğitlər qan verər, millət yaşasın. Yiğitlər can verər, vətən yaşasın. Ey şərəfli yiğitlər, az dəyisiz. Doludur Muğanımız, Qaradağımız, Təbrizimiz, Şəbistərimiz, Salmas Urmumuz, Mərağımız, Uyaçayımız, Sulduzumuz, Binab Əcəb Şerimiz, Miyanamız, Zəncanımız, Həmədanımız, Əraçımız, Qumumuz, Astaramız, Əncəlimiz, milyonlar şərəf və qeyrət örnəyi və simgəsi olan yiğitlərimizə doludurlar. Biz gedəcəyik, bax, insan iki yerə gömülər. Bir yürəyə, bir qara toprağa. Qeyrətsizlər və ya qeyrətsiz deməyək, normal insanlar. Canını, malını sevən insanlar qara toprağa gömülər, qullanar. Amma yiğitlər, qəhrəmanlar, vətən və milləti uğrunda ən dəyərli varlığı ki, onun canı və qanıdır. Onu ittihaf eləyənlər, onu fəda eləyənlər yürəklərə gömülər. Yürəklərə gömülər. Hazır olun ya qara toprağa gömülməyə, quyulanmağa, ya millətinizin o kutsal yürəyinə,
quyulanmağa. Gəlin qara toprağa deyil, unudulmayaq. Gəlin qan və canımızdan pay verək vətən və millətimizə və quyulanaq millətimizin ürəyində əbədiyyətən yaşayaq. Dünya varkən yaşayaq. Bilirsiniz nə oldu? Ta Şəyət Müdari hərəkəti, bilirsiniz, onlar il geçdi. Ona da keçərlik aynı. Ona da toxunmuram. Fəqət iki cümlə, iki cümlə, üç cümlə. 1945 ta 1995. Ona toxunmayacağım. 95'i bilirsiniz. Yine xiyabani məclis məsələsi, pinşəbəri məclis məsələsi, millətin bir qulu, evladı, oğlu, köləsi, çeyrək anadında birisi də məclis məsələsi və 670 min millətin oyu və parlaman deyil, Təbriz İttilatı, Təbriz Zindanı, Tehran Zindanı, Evin Zindanı və ölüm oruçları. Budur bizim, yəni bizə Tehran hakimiyyətinin bizə verdiyi danışacaq. Geniş danışacaq. Zəhmətlər, nə əziyyətlər bu hərəkətdə çəkdi, o unudulmaz bir xatirədir ki, bizim milli yaddaşlığımızda qalacaq, düşdür Çehreqanı adıyla. İnşallah bu zəhmətlərin, bu əməklərimizin haqqını Allah əda edər və bizə Ali Bey, bir dəqiqə mənə icazə verin. Gözəl bir şey düşdü yadım, onu oxuyum. Hamısı bir dəqiqə. Yaşasın istiqlal yolu. Nə sağı tanıyar, nə solu. Nə şahçıdır, nə şəxçi. Savalan dayağın olsun. Araz damarında axan qanın. Qarabağ qeyrətin, Təbriz başkəndin. Ayıldızlı bayrağın olsun. Böyük millət. İnşallah olacaq. Buyurun. İnşallah. İnşallah. Bir dənə aid düşdür. Sizin sözlə izafə edin. Bir dənə nöqtəyə işarə buyurdunuz. Çox önəmli olduğu üçün mən də bunu istərdim deyə. Dediniz ki, Pişəvəri solçudur. Bəli, bu solçu olub, Kominternin üzvü olubdur. Hizbi Komünist Şurəvinin o zaman bu Kominternin üzvlərindən olubdu, ondan internasyonalistin üzvü olubdu. Amma bu bir dənə gəlibdi, Hizbi Komünist İranı da bərpa edibdilər bunlar. Yəni Cəngəl Nəhsətindən sonra Urmu Kongresi adıyla, Urmu adından Ənzəlidə bunu təşkil veriblər Hizbi Komünist İranı. Amma maraqlısı budur, bu komünizmdən udul edir. Komünizmdən o siz deyən kimi çıxır. Bir dənə milli hökumət yaradır və komünizmdə qanununa əsasən ədalət-i ictimai bunlar mütəqiddirlər ki, Əlirzə Nabdil də ki onu yazır. Yazır ki, ədalət, yəni iqtisad-ı komünizm qurulandan sonra bunlar milli hökumətlər, milliyyətlər öz həqqini tapar. Amma düz Pişəvəri bunun əksinə getdi, bir millətçi kimi gəldi və cəhd da o cür ki, Hizb-i Tudə də yazır, Əmrəli Lahrudi də ki, siz onu görübsünüz, onun bir dənə kitabında yadmandələri vardı, onda yazır. Yazır ki, konferansı vəhdətdə Hizb-i Tudə, hətta Hizb-i Komünist Şurəviyə firqədən şikayət elədilər ki, bu separatçı bir təşkilatdır, nəcadpərəst bir təşkilatdır, nasionalist. Ona görə hətta Ardaş Avanisyanın da xatirələrinə baxanda orada yazır ki, bu komünist deyil. Yəni Hizb-i Tudə də bunu komünist kimi tanımırlar. Onun üçün biz düzdür bu komünizmdən gəlibdi, ondan sonra bir dənə komünist şəxsiyyət kimi gəlibdi Azərbaycanın milli hərəkətinə, amma bu bir millətçi kimi o məclis seçkilərindən sonra, parlaman seçkilərindən sonra ki, onun etibarnaməsi Məclis-i Şurayı İslam Millidə üzr istəyirəm, 14-cü dövrədə bunun ki, səlahiyyətin etibarnaməsini təsvib eləmədilər. Hətta Hizb-i Tudənin əzaları da buna zat vermədilər. Etibarnaməsinə
səs vermədilər. Tabii. Rəy vermədilər. Və bu orada rədd oldu. Amma orada bir dənə biz gələ həqiqəti tarixini olduğu kimi insafla mürüvvətdən deyək, düşdürmüsəddik. Orada bir dənə nitq eləyir, çox önəmli bir nitqidir. O orada deyir ki, əgər pişəvəri orada seçkilər deyirsiniz ki, Şurəvizinin ordusunun nüfuzu altında olubsa, gərək onda o 4-5 nəfər ki var, hamısının etibarnaməsi rədd olar. Niyə Pişəvərininki rədd olur? Pişəvəri əgər bədnamdır, Seyid Ziyadan bədnam adamdır. Seyid Ziyanın vabəstəliyi İngilisə göz qabağındadır. Bunu düşdürmüsəddik deyir. Amma bunlar heç bu məsələlərə bir dənə önəmli mövzu vardı. Ay düşdür. Bizim təşkilatlar bu 21 Azərlə əlaqədar bir dənə elan verdilər. Bu elanda yazıbdılar ki, hər cürə etiraz hərəkatı olarsa milli bir etiraz olarsa biz onu dəstəkləyirik. Yəni 10 dənə bizim təşkilatımız ona qol atıb və siz bunu necə dəyərləndirirsiniz və fikriniz nə mənədir buna? Gözəl nöqtəyə işarədiniz, əziz Əli qardaşım, Əli bəy. Baxınız, gələn həftə odur ki, toxunduq 21 Azərdən, 21 Azərin il dönümüdür. Həm 75-ci il dönümüdür, həm 76-cı il dönümüdür. Həm toyunun, bayramının il dönümüdür, həm yasının və qara gününün, faciə gününün il dönümüdür. Təbii ki, millətimiz buna təpkisiz və hərəkətsiz qalmayacaq. Baxınız, lütfən amandır. Nə şaha inanın, nə şeyxə. Mən dəfələr tapşırmışam. Bu, mən 62-63 yaşım var. Və şərəf və namusum üzərinə and içirəm. Tam gərçəyə dayanaraq bunu sizə deyirəm. Amandır. Onlar iki başa-baş, yəni sərasəri təşkilatlardılar, bir-birlərindən heç fərqi yoxdur. Hansılardır? Tudə partiyası, uzaq durun. Elə dedik də, Tudə partiyası bizim pişəvərimizə xəyanət elədi. Dəqiqən pişəvərinin arxadan zəhərli xəncəriyən Əli bəyin dediyi kimi Tudə partiyası olubdur. Çerik fədai xəlq əqəlliyyət və əksəriyyətdən uzaq durun. Bu iki. Sazmanı mücahidin xəlq uzaq durun. Baxınız, burada bir nöqtə işarə. Əli bəy çox mühüm nöqtəyə bu müsahibəmizin, reportajımızın sonunda parmaq qoydu. Təşəkkür edirəm. Mən bu təvzihi də verim. Baxınız, on minlər gəncimiz çelik fədai olaraq İran uğrunda qan və can veriblər. Nə əldə eləmişik? Vətən işğal və millət tam esarətdədir. On minlər mücahid, xalq mücahid Mücahidləri təşkilatının vasitəsilə Azərbaycanlı gənclərimiz can və qan veriblər İran uğrunda və bunların bu iltiqati ideolojiləri uğrunda. Nə əldə eləmişik? Heç bir şey. İğnənin ucu qədər haqqa sahib deyilik. Vətən işğalda, millət esarətdə. Ən ibtidai və ilkin insani millətlərindən məhrum bir durumdan bizim vəziyyətimiz. Mən istəyirəm, bu deyəm, amandır. Tudə partiyasıdır. Şeyfədai xərqlərdir, sazmanı mücahidindir və şahçılardır və şeyxçilər. Nə şah, nə şeyx. Biz millətçiyik. Amandır. Vətən millət çəkər xiffət. Vətən millət çəkər zillət. Uyanmışıq, vətənları da uyaldaq və müstəqil hərəkət eləməliyik. Bunlardan bizə heç bir dayaq, heç bir kömək eləyən, heç bir yardımcı, heç bir qurtarıcı çıxmaz. Özümüzə inanmalıyıq və böyük millətimizə inanmalıyıq. Və millətimizin içində şərəfli yiğitlərə və vətən və millət uğrunda fəda olan qəhrəmanlara inanmalıyıq və güvənməliyik. Biz başaracaq, biz başarmışıq. Biz dünyada baxınız, minlər toplum var. Gör, nə deyirəm? Minlər toplum. Və yüzlər millət var. Bunların təkcə bir əlin barmaq sayısı imperatorluq qura bilibdir. Bir əlin barmaq sayısı. Birisi məsələn İngiləndiya, İngilistan, birisi Fransa və bunlara
tabi olan mesela Amerika ve bunlar ve Ruslar ve biri de hamısından çok Türklerdi. Türk cesurdu, Türk cüretlidi, Türk cesaretlidi, Türk adildi, Türk munsifdi, Türk heysiyetli ve şereflidi. Türk esir olmaz, olsa da esir kalmaz. Ya öler ya kurtular, azad olar. Azizler, gelen hafta belli. Bizden önce bazı, tapşırıram bunu size. Ben çehreganı olarak bu deyirəm. Ali Bey'in nezarı menden %100 muvafiq olabilir, farklı olabilir. O biri aktivistlerimizin, taallarımızın, öncüllerimizin, bayraktarlarımızın nezarı %100 menden muvafiq olabilir ya biraz farklı olabilir. Benim nezarım budur. Sizin içinizde çok değerli, təcrübəli asakalarımız var. Tehran'da var, Kereş'də var, Təbriz'də var. Bütün şehirlerimizde var. Onlara müraciət edin. Onlarla birlikte olun. Onların təcrübələrindən istifadə edin. Onların sözlərinə qulaq asın. Onlarla məsləhət məşvərət edin. Görürsünüz ki, bu hərəkətin, bu etirazi hərəkətin gələn həftə, yekşənbə günü, sandey günü, bazar günü, bu etirazi hərəkətin banisi və məsulu və sorumlusu mənim saydığım antimilli təşkilatlar və partiyalar olmasa, hətmən qatılın. Əgər milletimiz tərəfindən bu etiraz olur, əgər milli bir aktivitədir, milli bir etirazdır, milli bir hərəkətdir və dediyim sərasəri təşkilatlara, partiyalara, şaha şeyxə, sağa sola bağlı dəyillər, lütfən bədəl ödəməliyik. Hətmən silahsız, silahsız bu ən ibtidai haqqımızdır. İranın da, İran İslam Cumhuriyyətində, bu qara anayasasında da yazır ki, silahsız etiraz bir insanın veya bir toplumun haqqıdır. Eləyə bilər Təbrizdə 100 min insan zərər vurmadan toplansın xiyabanlara etiraz səsini uzatsın. Yəni birinin canına, malına xəsarət və zərər vurmadan. Bu bizim qanuni haqqımızdır. Lütfən dedim, asaqqalarımıza, təcrübəli hərəkətçilərimizə, bayraqdarlarımıza, öncüllərimizə müradət eləyək, onlarla məsləhət məşvərət eləyək, onlar uyğun göysələr ki, bu etirazın ipi o saydığım həştatlara, partiyalara bağlı deyildir, millətimizə bağlıdır, hətmən iştirak eləyin, ortaqlığınız olsun və etirazınızı faşist və şüvinist Fars Mulla rejiminə bildirin. Buyurun Ali Qardaş. Ağay Düşdür, çok sağ olun, bizim programımız vaxtı bitməkdədir. Ama bir iki dəqiqə, üç dəqiqə də əgər unutduğunuz bir söz varsa, xahiş edirəm onu buyurun. İki, üç dəqiqə də. Ali Bey, ən önəmli nöqtələrə parmaq qoydunuz, toxundunuz, işarə elədiniz. Çok sağ olun. Məncə də çok yararlı, inşallah. Mənim özümə. Yani mən özüm, mən deşildim, siz deşildiniz, çoxlu məsələlər mən və siz mətrah elədik. Mənim özümə faydalı bir proqramıdır. Umuram məzlum millətimizə də, məzlum, yalqız və yalnız hərəkətçilərimizə də yararlı, faydalı olsun. Sağ olun, var olun. Çox sağ olun, təşəkkür edirəm. Hər vaxtınız xeyirli və uğurlu olsun, həm sizin, həm məzlum millətimizin. Buyurun. Çok sağ olun. Bizim programda iştirak etdiyiniz için çok teşekkür ederim. Ama bir dana nokta isterdim. Ağay Düşdür kulasa elədiler. Ama ben o 2-3 dakikadan istifadə edip bunu sizin xidmətinizə əziz izleyiciler yetirəm ki, Azərbaycanın milli hərəkəti və milli mücadiləsi nə apartheid yönüllüdür. Bu, bəlkə biz nasionalist hərəkət deyirik, bəlkə millətçi bir hərəkətdir ki, öz milliyyətimizi, hüviyyətimizi, haqqımızı qorumaq üçün bir mücadiləni götürüb, bu həzinələri veririk, bu şəhidləri təqdim edirik, bu millət edirik. İnşallah siz də bizim səsimizə səs verərsiniz və biz eləyə bilərik haqqlarımızı, eləyə bilərik bu fars şovunizminin, bu faşist hakimiyyətin isarətindən utaraq. Allah o günü bizə qismət eləsin və həqlərimizi əldə
edək, ondan sonra da ölsək ölmüşük. Heç arzumuz yoxdur. Allah bizim arzularımızı çin eləsin, ondan yerinə yetirsin. Ondan sonra hər nə bilər, özü məsləhətdir. Sağ qalın, gələn görüşlərə qədər. Yenə xidmətinizdə olacağıq, bizi izləyin.